Kənd mağazasında ən tələb olunan məhsul içməli sudur. Samir Əhmədov ən çox məhz həmin rəfləri doldurmalı olur. Qazlar kəndinin əhalisi məcburdur ki, içməli su alsın. Su, kartof, pomidor və qarpız. Kənddə hər kəsin torpağı var. Lakin nə içməli su, nə kanal var ki, xalq əkməklə məşğul olsun. Keçən əsrin 80-ci illərində keçirilmiş sistemdə bugün içməli su olaraq çirkli su gəlir. Əhali illərdir ki, problemin həll olunması nəticəsiz halda tələb edir. Uzun qulaqla daşıyırlar. Bəzisi əli ilə, bəzisi maşınla daşıyır. Çox pis vəziyyətdəyik. Seçkidən seçkiyə kimi gəlirlər. Qubernatorlar, deputatlar və ya hökumət vədlər verir. 300-dən çox ailənin suyu ödənişsiz ala biləcəyi yer onların kəndindən 3 kilometr uzaqlıqdadır. Bu mənbə yeganə alternativdir. Pulu, öz nəqliyyat vasitəsi olmayanlar suyu belində, araba və ya uzun qulaqla daşımalı olur. Əksəriyyət evdən bulağa kimi və ya əks istiqamətdə gündə bir neçə dəfə yol getməli olur. Uzaqdır. Gündə heç olmasa 2 dəfə gəlirik. 5 litr su içirik. Ailədə heç olmasa 30 litrə ehtiyac olur. İçməli su ilə bərabər kənddə suvarma suyu problemi də var. Suvarma kanalı quruyub, torpaq illərdir ki, bar vermir. Yerli sakinlər danışırlar ki, suyun olmaması mal qara üçün də problem yaradır. Mal qaranın ölüm halları isə çoxaldı. Bir neçəsini tullamalı oldum. Bu isə yıxılıb qalxa bilmir və bu suyun günahı idi. Kanal açıq olanda çox yaxşı idik. Hər şey quruyub. Nə qarğıdalı, nə xiyar, nə pomidor, heç nə səpə bilmirik. Nə gündə olduğumuzu görürsünüz ki, biz səhradayıq. Kəndin problemləri haqda Saqarəcu Munisipalitetinin meriyasında öz təsəvvürləri var. Georgi Erbocanaşvili düşünür ki, kənd məhsulu artıq yığıb və suvarma suyu problemi bu vaxt üçün artıq aktual deyil. Mer əhaliyə söz verir ki, bütün problemləri 2020-ci ildə həll edəcək. Biz öz texnikamızla planlaşdırırıq ki, Qazlar kəndi üçün suvarma kanalı düzəldək. Hazırki mərhələdə xalqa suvarma suyu lazım deyil. Faktiki olaraq məhsulu artıq yığıblar. Bu qış üçün planlaşdırırıq ki, gələn il bütün kəndin suvarma kanalı olsun. Necə düşünürsünüz? Bu il Qazlar kəndi məhsul yığa bildi mi? Təbii ki, necə yəni məhsul yığa bilmədilər? Buğda yığdılar. Bəs öz torpaq ərazilərindən? Bəli, öz torpaq ərazilərində. Bəs tərəvəz yığa bildilərmi? Ola bilsin ki, bütün ailələrdə suvarma suyu olmasın. Lakin, elə ailələr var ki, tərəvəzi məhsulu var. Qazlar əhalisinə içməli su problemini həll etmək meriya hələ yazda söz vermişdi. Lakin aydın olur ki, layihə işləri üzrə elan olmuş tender bir neçə dəfə baş tutmadı. Müvafiq olaraq problemlərin həll olunacağı vədlərinə daha bir vəd əlavə olunur. Saqarəcu meri problemdə qeyri-adi quraqlığı və suyun yetərsiz sayını günahlandırır. Tender baş tutmadı. Biz hazırda fövqəladə şəkildə tender əldə etmək üçün müraciət etdik. Təxminən 100 min lirə ayrılıb ki, qazlarda su problemi həll olunsun. Elə böyük quraqlıq var ki, böyük problem yaranıb. Bütün rayonda su yoxdur. Qazıntı işləri apardıq. Debit faktiki olaraq yox idi. Hansı ayda yox idi? 2018-ci ilin iyunundan artıq su yox idi. Bəs qazıntı işləri nə vaxt başladı? Qazıntı işləri bir ay əvvəldən başladı. Bəzi riskləri nəzərə almamışdınız mı? Risklər nəzərə alınmışdı, lakin su ondan sonra gəlmədi. İşlər ona görə dayandı. İndi nə düşünürsünüz? Suyu kəndin hansı hissəsindən çatdıracaqsınız? Hazırda su quyuları qazmaq mütləqdir. Çünki daha çox keyfiyyətli su çıxa bilər. Siz indi sualları elə verirsiniz ki, güya mən Saqarəcu rayonunda hər rayon və hər kəndin su ilə təmin olunmasını istəmirəm. Sizə nə mane olur? Quraqlıq mı? Təbii ki, ilk növbədə quraqlıq. Susuzluqla bərabər Qazlar kəndində antisanitarlıq problemi də var. Kənddə zibil qabları yoxdur. Məişət tullantıları isə nadir hallarda aparılır. Real olaraq kənddə nəyin baş verdiyini göründüyü kimi yerli hökumətin infrastruktur xidmətində bilmirlər. BKP Krişvili deyir ki, kənddə zibil qabları var. Lakin bunu nə yerli əhali, nə də ki, biz görə bildik. Sizi əmin edirəm ki, 2 gündə bir kənddən məişət tullantılar çıxarılır. Əmin edirəm ki, Qazlar kəndinə zibil qabları yerləşdirilib. Əsas problem zibilin çıxardılmasıdır. Zibil qablarını əsasən mərkəzi yollara yerləşdirmişik. Qazlar kəndində son dəfə nə vaxt idiniz? Nə bilim, sistematik olaraq getməli oluruq. Ətraf perimetrdə hər yerdə zibil var. Necə ki, dərə eləcə də dərənin ətrafında.
Bəli, sizə deyim, zibilliklər var. Sistemli şəkildə onların bağlanılması və likvidasiyası baş verir. Zibili uşağım aparır və harasa tökür. Zibil qabı yoxdur, maşınlar aparmır. Bəzən itlər selofonları cırır, zibili dağıdırlar. Buna görə də zibili yüksək yerdən asırıq. Ətrafda hər yerdə zibil var. Saqarecodan 40 kilometrlik məsafədə yaşayan kəndə əhalisinə rayonun mərkəzinə getmək üçün 15-20 lari lazım olur. Sakinlərin dediyinə görə, ictimai nəqliyyat kənddə həftədə bir dəfə görünür. Zibil qablarına oxşar olaraq munisipalitetdə nəqliyyat vasitəsi haqqında da fərqli məlumatları var. Alternativ nəqliyyat mikroavtobus var. O yəqin ki, Saqareco istiqamətində hər gün hərəkət edir. Yəqin ki, nə deməkdir? Nəqliyyat vasitəsi Saqareco istiqamətində hər gün hərəkət edir. Munisipalitet nəqliyyat vasitəsidir? Xeyr, munisipal nəqliyyat deyil. Bu, özəl nəqliyyat vasitəsidir. Kommersiya nəqliyyat vasitəsidir. Əminsinizmi? Bəli, bilirəm ki, mikroavtobusları var. Nə ilə hərəkət etdiklərini bilirəm. Bu məlumatı kimdən alıbsınız? Mikroavtobusu görmüşəm və əhali yer dəyişmədə problem yaşamır. Öz maşını olanlara mərkəzə getmək çətin olmur. İki istiqamətdə yer dəyişmək üçün heç olmasa taksiyə 30-40 lari lazımdır. Mikroavtobus kəndə həftədə yalnız bir dəfə gəlir. Qazlar kəndində olan müharibənin çəkiliş qrupu kəndin çoxlu sayda problemi ilə qarşılaşdı. Sakinləri işsizlik, tibbi ambulatoriyanın olmaması, yol problemi narahat edir ki, nəticədə təcili tibbi yardım briqadaları vaxtında çata bilmirlər. Lakin əsas tələb kənd üçün həyati önəm daşıyan problem içməli sudur.